Şeyh, selamun aleyküm ve rahmetullah. Aleyküm selam. Şeyh, bu yakında bir video paylaşıldı. Hemen videoda bir neçe talebeler oturmuşdular. Bir nefere de onlara sual verildi. Kardeşinin parçalanması barisinde, necə demek olar ki parçalanmasını. Orada belə bir neçe şübhələr atdılar ortaya ki, hansı ki bilmeyen, biraz zayıf olan kardeşler bu şübhəyə düşüb yani aza bilirlər. Yani bunlardan biri o idi ki, orada Muhammed Peygamberin sallallahu aleyhi ve sellem münafiqləri bəyan etməməsi, yəni dəvəti düşünərək, dəvətin qarşısının alınmasından, zəifləməsindən çəkinərək münafiqləri bəyan etməməliyini, onları lazım olanda qətl etmədiyini irəli sürdü ki, Resulullah sallallahu aleyhi ve sellem dəvəti düşündü. Lakin baxırsan ki, bu günlərin dəvət keçib arxa plana, nəfsi məsələlərdən dolayı bu kimi şeylər nə? Baxırsan ki, qardaşların parçalanmasına səbəb olası bəzi məsələlərdən, xətalar barəsində danışılır. Yəni, bu kimi şeylərdən, yəni ki, cəhd, tədil məsələsi daha önə keçilir. Xaric ki, bir dənə bu məsələ barəsində, sonra bir neçə başqa şübhələr də deyilmişdir orada, bunlar da deyək. Bismillahirrahmanirrahim. Elhamdülillah. Vaxta və salatu və salamu alə məlmə nəbiyyə və dəmə bəd. Salamu aleykum və rəhmətullahi və bərəkatuhu. Elhamdülillah. Allah qəribədir. Adamlar tövbə eləməkdən, etiraf eləməkdən, tövbələ açıq olmaqla, etiraf eləməkdən, islah eləməkdən, nə çoğrayıblar, nə yalanlar yayıblar, onları düzətməkdənsə, necə Allah subhanahu wa ta'ala, hər bir mümin əslində belə olmalı, xüsusən irəldə gedən. Əgər hansısa bir səhv fikirlər yayıb və s. Allah subhanahu wa ta'ala ne deyir? Allah subhanahu wa ta'ala buyurur ki, illəl-ləzinə təbu. İstisna kimlərdir? Kimlər ki, tövbə eləyə? İllə-ləzinə təbu və əsləhu. Və islah edər. Yəni, nə çoğrayıblar, nə yayıblar. Və bəyyənu. Üçüncü. Və bəyan yerlər. Əksinə bunu eləməkdənsə, bu ətrafındakilər də bunu tövsiyə eləməkdənsə ona. Durub başlayırlar onu o eyblərin, eyb deyil, onun mənhəc problemlərini gizlətməyə, don geyindirməyə və əksinə əks tərəfi başlayırlar ittiham eləməyə və aldadırlar cəmat əslində. Birinci, maraqlıdır ki, bu məsələyə hələm də olar, deyirlər köykünə, nəfsi və nəfsə uyub, yəni ki, nəfsi məsələlərdən dolayı deyil, hətta bir zülm edilər. Yəni, gülməlidir bu məsələyə nəfsi deyirlər. Nəfsi ola bilər, bilirsiniz, dünyalı məsələ nəfsi ola bilər. Mən, o mənə belə söz deyib, mən də o mənə əlini uzadır, mən də əlimi uzatmıram belə. Gəl barışa o deyib, mən deyirəm, yox ki, barışmısan sənə. Sən mənə belə demirsən. Bu nəfsi budur. Burada adam təkfirçidir, xavaricdir. Biz də onun hağını bəyan eləmişik, düzəlməyib, rədd eləmişik, bəyan eləmişik ki, cəmanat, cavanlar çaşmasınlar, azmasınlar. Bu nə, belə nəfsi söhbət olar. Yəni, bu Allahdan da cəmatdır. Zülüm də, bu zülüm də deyil. Bəli, bir şəxs barədə, necə Şeyxülislam buyurur, rahimallah, şəxs barədə gərək baxma lazımdır. Zülümdən gərək çəkinəsən. Bir də cahilcəsin olmamalıdır. Elmlə olmalıdır və adilliyinə. Elhamdülillah, nəbd iyili əsasən onlar barədə, onu barədə xüsusən, hamısı elm üzərində və adilliyi barədə deyilir. Biz aşkı şeyi toxunmuruq ki. Biz orada müəyyən məsələlər var. Onu demişik, özümüzdən də deməmişik. Bu bir. İkinci, bunun tövbəsi lazım aşka. Və bəyan eləməlidir ki, bəli, belə fikirlər olub. Nə üçün? Çünki o müəyyən kütləni azdırmışdır, azdırıb. Və belə yayırdı ki, bəs böhtandır, cin girib. Deyiblər ki, bəsdir, yığdın indi dağıt, ağ vərəq, danışır ki, sələfləri bölür ki, Məscid açsın hökumət. Yaxşı, hökumət məscid açıb. Əvvəlkindən də binası yaxşıdır. Yuxarın göstərir. İstipol və s. Əlhamdülillə.
Lakin mən yenə danışıram. Yəni, bilirsiniz, hələ biz bilməyən nə qədər şeylər var, şübhələr atıblar olan gizlində, cəmaata, fərdi adamlara. Bunlar hamısı üzə çıxmalıdır ki, yadaş, yaxşı, onlar tərəfdə olanlar bizi təhqir eləməyi. Mən heç, qardaşlardan ən azından gəlb halallıq olmadılar. Ən azından gəlb halallıq olmadılar. Bu nədir? Hə, bütün şeyli, bu fikirləri yayıb neçə illər sonra aşkar olub bunda. Hə, sonra deyib eləmcəm. O kimdir? Eləmcəm tövbə. Bəyənləmcəm. Eşləm. Biz elə deyildi. Hə, mən bəyəm filan kəsəm. Mən nə bilim, başqa planetdən gəlmişəm. Nə bilim, nə? Hə, o kimdir? Hə, ora bura. İndi deyir, gizlində tövbə deyil. Bəzilər deyir. Onlar özləri ixtilafdadır. O tövbə deyil, yoxsa yox. İkinci də nədən eləyir? Yarısı deyir, şəhər böhtandır, zülümdür. Özləri orada deyir ki, zülüm. Hə, yarısı deyir, tövbə eləyir. Bu zülüm deyil, biz özümüz zülmün əleyhinəyik. Özümüz zülmün əleyhinəyik. Aydındır. Və əlhamdülillah, çalışırıq ki, adil olsun hər şey. Adilliklə. Artıq sizə heç nə deyilməyib. Nəfsi söhbətdə deyilməyib. Bəli, ola bilər sözləri deyib, təhqir eləyib. Onu heç varmırıq. Görürüm. Heç eşitmişsiniz ki, açsınız deyib. O məndən belə dedi. Mən ona görə incimişəm ona. Bu nəfsi söhbət budur. Bu dindir. Yəni, biri xuruc fikri daşıyır, xavaric, təkvir fikri daşıyır. Ona deyəndə düzəlmir, ondan çəkindirəndə bu nəfsi söhbət olur, bu zülümdür. Cəmaatı allatmaqdır. Yəni, şeyx, elə olmaz ki, o cümlə toplanırlar, çıxıb qardaşlıqlarla danışırlar. Elə o cümlə toplanıb, həmin adam çıxsın orada, başlasın öz şeylərini danışmağa ki, mən tövbə eləmişəm, yoxsa tövbə eləməmişəm. Bəli. Qardaşlıqdan danışmaqdan çıxsın öz səhvlərini etiraf edəsin. Bəli, Allah razı olsun. Belə demişəm, indi tövbə eləyirəm. Elə bundan danışsınlar. Bəli, bəli. Əksinə, durub başlayırlar, cəmaatı yenə allatmaqda davam edirlər. Zülümdür, nəfsi söhbətdir. Sonra dəlil nə gətirir? Bir də gətirir. Münafıqların söhbəti, Peyğəmbər sallallahu əleyhi və səlləm. Onun nə dəxli var? Bidət əhlindən, şey, xavaricilərdən çəkindirməyə nə dəxli var? O başqa məsələdir. O başqa məsələdir. Peyğəmbər sallallahu əleyhi və səlləm dövlət başçısı idi. O belə məsləhət gördü. Lakin bu o demək deyil ki, bunu deyən, bunu yenə aldadır cəmaatı. Bu tərəfdən də Peyğəmbər sallallahu əleyhi və səlləm xavaricilərdən danışır. Deyir ki, hətta o mənada deyib ki, harada görsə öldürün, siz hakim işidir. Yəni, bunlar qeyd eləmir, hə? Ancaq deyir ki, münafıqlara toxunmayıb, ona görə dəvəti bağlı, ona görə danışmayaq. Xabar işlədiniz da, kimdə təkvir fikri var, danışmayaq, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm münafıqları toxunmayıb. Bu nədir? Yəni, zəlalət də olsa, dəvət olsun. Ha, yəni, nə olur olsun, dəvəti görə susaq hamımız. Mumə yilik budur. Mümin yelik budur. Bu allatmaqdır cəmatı. Bəli. Bir də Musa Peyğəmbərin qissəsini gətirir ki, o Tur dağına çəkildik qaydanlar, kimi o Samiri hadisəsini qeyd edir, hansı ki onlar gələndə Musa Peyğəmbər görür ki... Onun nə dəxli var? Bir də təhlindən çəkindirməyə. Hə? Hə, deyir ki, görür ki, şirk edirlər, buzağı qədətləyir. Harun Peyğəmbərin saçından saqqalından tutur. O da cavabında deyir ki, qorxdum ki, sən mənə deyərsən ki, bəs İsrail oğullarını böldüm, parçaladım. Hə. Yəni deyir ki, dalınca da gətirir ki, özünə şərh edir ki, deyir ki, baxın, burada Harun əleyhissalam şirkə, cəmaatın şirk etməyinə razılaşdı, yəni bir növbələ, amma cəmaatın parçalanmasını razı olmadı. Yəni onun sözünə elə çıxır ki, bu hadisənə şirkə də susa, danışmayaq şirkdən. Nə də çamaq bölünəcək. O ki, qaldı. Orada Musa onu qınadıdır. Musa qınadıdır. Musa qınadıdır ki, danışmağa gibi. Bəli, Musa qınadı. O, yəni həmişə o üslubundan yarımçıq deyir. Məsələləri yarımçıq deyir. Davam eləmir. Heç ki, davam eləsə, məsələ aydın olar. Aydındır, bu bidət əhlinin üslubudur. Hə, birinci dəfə deyil bu hadisə. Necə yəni Musa aleyhissalam istəndə olan bu hərəkətlə? Hətta Tovrat əlində idi, atdı Tovratı yerə. Hə, ona görə belə bu allatmaqdır, çoxdurmaq. Bu yenə bu dəlil deyil ki, sən bidət əhlindən susasan. Hətta öz əliklərdən. Hə, bidət əhlindən susasan və ya bu sadəcə baş allatmaqdır, bilməyənləri allatmaqdır. Allah müstəhan. Bəli. Yəni, Harun aleyhissalam burada qınanıldı. Hə,
Hə, yox, hər halda tərəf oldu. Bu haqlı tərəf oldu. Yəni bilirsiniz, elə çıxır ki, onda sələf xəta eləyib. Hə. O sələf kimlər ki, danışır? Yəni, Peyğəmbər susmadı onun cavabı. Hə, hə. Yox, Musa əleyhissalam, Harun əleyhissalam, söhbət ondan gedmir. Söhbət gedir ki, bu dəlil deyil ki, bir də təhlindən susaq. Aysın, Allah razı olsun. Bu dəlil deyil ki, xavariclərdən susaq. Bu dəlil deyil ki, kim ki, xavaric fikri daşıyır, yayır, ətrafına yığır adam, ondan susaq. Bu dəlil deyil axı. Kim dəlil gətirir bunu? Ki, bu hadisəni ki, bir də təhlindən susaq. Xavaric fikirlərdən susaq. Bu allatmadır. Bəli. Bir də şeyx, bu mavilərlə bağlı sizin danışığınız açıqlamanız olur. Amma son zamanlar görürük, həmin o danışıqları bəziləri qayçılayıb eləyib, təzələrin əllərində bayraq eləyirlər. Hmm. Bir də bu məsələ ilə bağlı bir açıqlama verəmiz bizə onlara. Düzü qardaşlardan biri göndərdi, xavariclərdən biri danışıb. Orada sözümü kəsir yarımçıq. Sonra deyir ki, yox, belə demək lazımdır. Orada biraz da ayınzal, belə ərəbcə nəsə deyir. Hə, publika işləyir. Hə. Hə, gör ki, bu yəni elmiddə. Və deyir ki, yox, gərək qeyd eləməliydi ki, nə bilim, bəli, belə böyük günah sahibi müsəlmanlarda belədir ki, belə, belə, belə. Bilirsiniz, birinci biz orada, mən orada qeyd eləyirəm bunu. Sadəcə o zapisdə gördüm, şeytan yarısını kəsib, sözüm yox, adətən ələ kimi. Xavaricilər ümumiyyətlə bir də təhlilin üslubundan. Orada qeyd eləyirəm, onlar sual verirlər qardaşlar, bəli. Söhbət gedir müsəlmanlarla, söhbət bidət əhlindən bir kitab oxuyur, Umeydin, Bərabah əhlindən. Deməli, orada qeyd elədim və orada qeyd elədim. Bizdə əhlüsünlə və cəmaadə budur ki, böyük günah sahiblərini təkfir eləmirik, hətta halal görməyincə. Burada qeyd olunur. O deyir ki, yox, onda hansı günahdan biz danışsaq, böyük günahlardan. Gərək qeyd edir ki, bizdə müsəlmanlarda belədir, bizdə müsəlmanlarda belədir. Bu nədir? Sadəcə orada şeytan istifadə edir xavaric. Sonra gətirir orada cahillik üzr məsələsi, hansı ki bizim aramızda xavariclərlə müsahib. Xavariclər bir sizin qardaşlar, cürbəcürdür təkfirçilər. Onların ən böyük bizim aramızda problem cahillik üzr məsələsidir. Onlar cahillik üzr məsələsində, deməli, cahillik üzr məsələsində onlar, deyirlər, cahillik üzr deyil. Məsələn, indi qeyd edirlər ki, böyük şirkdə və s. Amma belə baxanda, onlar heç böyük şirk yox. Hətta böyük günah sahiblərində də görürsən ki, təkfir edirlər. Məsələn, hakimiyyə. Hakimiyyə böyük günahdır. Böyük günah sahibidir. Hakimiyyə məsələsi. Əl-hökum bi-xeyri mənəzəlallah. Onlar bu məsələdə cahillik üzr görmürlər, təkfir edirlər. Lakin gəlir burada maviyə, deyir ki, yox, mavi böyük günah sahibidir, özü də deyir ki, müsəlmandır, kafir, dörd zaldırlar. Sadəcə oynayırlar sözlərlə. Əlhamdə orada, bəli, bizim əqidə budur ki, qiblə əhlindən, müsəlmanlardan, əgər kimsə bu əməl və ya zina və ya riba və ya Allahın hökmünə hökm yox, başqa hökm və ya məsələn oğurluq və ya rüşvət, almaq, vermək, bunlar böyük günahlardır. Hamısı qəbaildir. Bunları eləyən biz təkfir eləmirik, hətta halal görməyəcək. Və son. Durub oradan-buradan sözümü tutub, kəsib, nə bilim, özlərinin ağlı göstərmək istəyirlər. Allah şəfa versin birinci. Çünki çoxsu psixoloji problemdir. İkinci də bəli idarədir. Allah sizə razı olsun. Başqa nə var? Nəsə, daha filosoflarla heç kəsdə şey deməyin. Hələ ki, bu deyil. çox kəsib paylaşırlar, şübhə yerlər. Nə ayrıldı? Hər gündə bir gün hatırlayacaq, deyil və şübhə belə deməz. Deyirəm ki, olur, sən bütün qulaq az, bax görürdü. Yox, orada problem yoxdur. Hər belə deyəndir, mən də deyil. Elhamda bizim əqidəmizdir, bizim əqidəmiz aydınlıdır. Burada söhbət onlarla, ümumiyyətlə, böyük günah sahiblərdir. Ola bilər, kimisə qəribə gəlsin, bilməyən əqidəni. Cahil kimsə, amma bizim əqidə budur. Biz əgər kafir görsək olar, müsəlman görməsək, o işlərə də geri görməyə, bu getdi silsiləri, zəncirvari. Onda oğrular da kafir görməliyik, nə bilim, rüşvət alanda, rüşvət verəndə, nə bilim, hamısı, içki içəndə hamısı. Aydındır, bu məsələdə biz xavaricdənlə
fərqlənirik. Əsas fərqlərdən biri budur. Və həmçində müasir xavariclə, düzdür, ola bilər böyük günah sahiblərini desin ki, biz təkfir edirik, lakin hakimiyyə gələndə təkfir edirlər. Aydındır, onlar da həmçinin. Bəzi böyük günah sahiblərini təkfir edirlər, bəzilərin yox. Amma ümumən xavaric firqəsində. Çünki xavaric olmazsa bir dənə məsələ olsa, artıq xavaricsən. Aydındır, xavaricdən görüşsünlər, əhlüsünlər, üsünlər müxalif olsun. Bəli. Şeyh, bayaq ki o dediyim videoya qayıtmaq istəyirəm. Məsələ, orada belə sual qoyur. O suala cavabdan həmin o şübhələri gətirdilər. Deyir ki, qardaşlar arasında parçalanma görürük. Bunları birləşdirmək üçün nə eləmək lazımdır? Bunları birləşdirmək üçün tövbə, açıq aydın, islah eləmək, bəyan eləmək. Hamı bilsin ki, bizim bu addımımız böhtan deyildi, haqqı idi, biz dini məsələ idi, əqidəmiz mənhəc olan məsələ idi, bu açıq aydın bildirilsin. Ona elə Kemal qardaşı demişəm, müzakirə eləsəydilər bunu, bu daha yaxşı olardı əgər qardaşlığından danışırlarsa. Əlbəttə ki. Aydındır. Elə əsl qardaşlığı parçalayan elə orada oturur. Hə, bəli. Əsl qardaşı. Mən qiyamət günü, məsələn, şəxsən mən öz payımı götürürəm, mən qiyamət günü onun yaxasından yapışacam. Bəli, hə. Bu vaxtında çıxıb danışsaydı, bütün bu məsələlərə aydınlıq gətirsəydi, hər bir şey desəydi vaxtı-vaxtında, bu günləri qardaşlar meçidə girəndə bir-birinə üz çöndərməzdilər. Arxalarca danışmazdılar. Bu məsələlər olmaz, bu qədər yapışmazdı. Bizim aramızda bu söhbət olanda mən ona dedim. Hətta birinci dəfə Rəşadı göndərəndə Rəşad nə isə dedi ki, maqqaşla çıxardı, kitab olmurdu, yəni qulaq şey eləmək istəmirdi. Kibir qoymur axı. Rəşad deyir ki, maqqaşla çıxardım. Hə. Sonra mən onu başa saldım, dedim, bax, mən onun tövbənin yolunu dedim. Dedim, deyirəm ki, onu nəzərə almaqla ki, istəmədim onu şey eləsinlər, yəni sonra desinlər ki, sən bizi, deməli, aldadırdın. Mən deyim ki, deyirəm ki, cəmatı, belə fikirlər olub məndə, sonra özüm bəhsiliyəndən sonra elmi, alimlərin yanına gedib bu məsələləri müzakirə eləyəndən sonra qanə oldum ki, əhlüsünə və cəmanın mənəci budur, əqidəsi budur. Hətta dedim onu, dedim, belə elə qutarsın söhbət. Lakin eləmədi insan, eləmədi, böldü cəmatı. Halbuki şey, ondan başqa, onun özündən başqa, hamı danışdı bu məsələdə. Onu hamısı müdafiə, amma o bir dənə çıxıb bir dənə kəlmə deməli. Hətta şeyh, ondan yanında bir tələbə var, o dedi ki, onun ətrafı qoymadı onun cəhətini. Əlbəttə ki, onun ətrafı qoymadı. O çıxıb deyirdi ki, qardaşlara, bir dəqiqə yanan, siz susun, söhbət məlindən gedir, mən cavab verməyəm. Əslində belə eləmə. Mənim yerimə niyə cavab verir? Əslində belə eləmə. Məmədən, pəpədən duran hansı çıxdanışdır, bundan başqa çıxdanışdır. Əslində belə olmalıydı. Əlbəttə ki, elə olmalıydı. Bu məsələ bitəcəkdi. Sadəcə, məsələ özü də bir şey, bəzi qardaşlar nədə anlanır? Deyir ki, hə, müsəlman da ki. Onu bir dənə bu deyildi ki, çox şey məsələ var idi. Mən heç problemdir, ümumən. Və həmçinin də, bu fikirli olan adamlara münasibəti, bu tərəfdən deyil, tövbə ilə bu tərəfdən olan toylarına gedir. Aydındır, sadəcə biz o vaxtı yaxşı zəndə idik, gedirdi, o vaxtı da gedirdi, gedirmiş. Gedirdi. Sadəcə fikir vermirdik, deyirdi, yaxşı zəndə ilə, heç maraqlanmırdıq. Bu hara gedir, bu kimlərlə danışır. Aydındır, yaddaşlar. Şeyh, vallahi, yəni ki, belə götürək ki, özləri biz ittiham eləyir ayrılmaqda, parçalanmaqda, salam kəsməkdə. Elə neçəsi onlardan oldu ki, fəallardan. İstər mən olmuşam, başqa qardaşı olub. Özləri sual verirlər, bizi çəkirlər söhbətə ki, Adilin problemi nədir deyin, özümüz şəxsini çəkindiririk. And içib ki, Allah şahidə, sabah durub özüm çəkindirirəm Adildən. Sübut olub, dəlillər ortaya qoyulub, nə sualım var artıq deyə sual verilmiş. Artıq sözüm varmı? Yox. Əl-ələ tutub ayrılmış. Gözəl bir şəkildə səhəri günü üzvöz gəlindir, dönüb salamı kəsir. Yəni, Adilin problemləri ortaya qoyulub, problemləri sübut olunub, özü Allaha şahid gətirərək deyib ki, çəkindirəcəm şəxsən özüm, amma bizdən salamı kəsir. Hətta tələbələrdən... Bir döv, iki döv, bəlkə də bir neçəsini sayın olur. Tələbələrdən onun zəlalətdən bilən var idi. Hətta bəzi tələbələr olan özlərində də problem var. Biz sadəcə danışmırdıq, elə bilirdik ki, hamımız birik, yaxşı zən. Nəsə eşidirdik, dərhal vururduq yaxşı zənə. Ona görə, lakin bəyan olandan sonra aydın oldu hər şey.
oturup danışdı bu məsələlərə, aydın oldu hər şey. Yəni təsəvvür edin, mənhəcdən dərslər keçsələr, zat, heç olmasa o birisilər, bir mənhəcdən göstərərlər, görək nə deyil, bu məsələdə yanaşmaqlar necə deyil, bu məsələdə əks olan tərəfə nə deyil. Yəni başlayırlar xabaricilərin danışmağa. Məsəl, nə? Ya yığışıb, ittifak ediblər ki, gəlin danışa bu barədə. Təkfirdən başlayıblar danışmağa. Qəribə biz nədir şey? Danışın, danışın. Bu qardaşlıqdan danışanlar var, oturub orada danışırlar. Onların içində ellər var ki, Əlixandan uzaqlaşdırır, deyib buna qolağısını yox. Ellər var idi ki, orada oturub, dəstən onun kanalındadır. Hələ o, ondan danışan yox deyir. Hələ də. O qlavar var orada başçı, qardaşlıqdan sual verir. Əsrlər oldu deyil, dəstən orada paylaşan. Ondan danışan yox deyir. Qardaşlıqdan danışırlar. Deyir, sən mumə yeri babudur. Mumə yeri, hətta hələ adamları qəbul edirlər, deyirlər, danışan bu hamısı sadəcə bilməyəndə anlatmaqdır məsələn. Aydındır. Parlaq çıxışlar. Parlaq çıxışlar. Anladıcı. Ayn deyir ərəbcə, o bu birisi, bu birisi. Anlatmaq üçün məsələn. Allah subhanahu bizi dində sabit etsin. Allah müsəlmanlara kömək olsun. Və səlamu aleykum və rahmetullah və bərəkatuhu.